Qubadlı uğrunda gedən döyüşlərdə istər 1992-93-cü illərdə, istərsə də hazırki əks hücum əməliyyatlarında elə Qubadlıdan olan mərd qəhrəman oğullar döyüşüb, canını torpaqların azadlığına fəda edib. 1992-ci ildə Qubadlının müdafiəsi və Laçın əməliyyatlarında şəhid olan milli qəhrəman Əliyar Əliyev, bu günlərdə şəhid olan milli qəhrəman Polkovnik Şükür Həmidov və hazırda hərbi əməliyyatı idarə edənlərdən biri korpus komandiri Mayıs Bərxudarovdan bəhs edən maraqlı sujetimiz var. İzləyək. Sərhəddə yaxınlaşır, sərhəddə. Sərhəddə yaxınlaşmır ki. Tez trivoqa verirsən, hamı qalxır ayağa, hamı qalxır ayağa. Sərhəddi keçən kimi vurursunuz. Necə başa düşdün, qəbul? Pəhləvan komandir Əliyar Əliyev. Cəngavər cüssəli, simalı. Müsahibələrində kəlmələrindən əxlaq, mədəniyyət, hərəkətlərindən kişi ağırlığı və döyüşçü sambalı süzülən milli qəhrəman. Keçdiyi döyüş yolu və şücayəti hər kəsə məlumdur. Saymaqla bitməz. Əliyar Əliyevin təkcə 1992-ci ilin payızında 40 könüllü döyüşçü ilə birlikdə işğal altındakı Laçının 40-a qədər kəndini 4 gün ərzində ermənilərdən azad etməsi faktı milli qəhrəman haqda hər şey deyir. O, Qubadlı rayonundan idi. Düşmənə qarşı Laçının sinəsində, ürəyində döyüşürdü. İdmanda qazandığı uğurlar və bacarıqlarını döyüş meydanına daşımışdı. İstər daş qaldırma komandamız, istər futbolçularımız, istər voleybolçularımız, istər güləşçilərimiz. Biz bu turnuva gələndən sonra bir nəfər də olsun kənarda qalmadı. Bizim həm komandirimiz, həm bizim üçün doğma qardaş. Demək, aramızda əskərləri ilə öz arasında komandir söhbəti, hörmət var idi sadəcə. Əliyar Əliyev cəbhənin bütün istiqamətlərində tanınırdı. Apardığı uğurlu əməliyyatlar erməniləri qorxuya salmışdı. Düşmən Əliyar Əliyevi sözgedən istiqamətdəki əsas səth hesab edirdi. Aha, binokl dedim, verin mənə, var idi binokl, Qayğı qəsəbəsindən koridor. Oradan baxdım, meşənin içində aydındır, gecələr faralar güclü yandırmırlar. O zəif işıqlar yandırırlar da, kolon gəlindir. Gördüm, bir kolon gəlir. Amma belə gözlə görsənmir. Qaçdım komandirin yanına, rəhmət yerlə müəllim yanına. Çünki komandir, kolon gəlir, bunlar bizim üstümüzə gəlir. Siz inanırsınız, tərpənmədi də. Qayıtdı, mənim adım mükafatı, mükür dedi. Qardaşım, narahat olma. O sabahçı hücumun qarşısını onlar ala bilməyəcəklər. Onlar gəlir, zirzibillərin yığışdı bana buradan. Əliyar Əliyevin son döyüşü 1992-ci ilin oktyabrın 3-də, Laçının 2 kilometr reyində oldu. Tikanlı zəmi yüksəkliyi uğrunda gedən qeyri-bərabər döyüşdə tabur komandiri Əliyar Əliyev qəhrəmancasına həlak oldu. Onun ölümü taburda ruh düşkünlüyü yaratdı və ərazilər sürətlə itirildi. Ölümündən sonra milli qəhrəman adı alan Əliyar Əliyev qəlblərdə yaşamağa davam edir. Doğulduğu Qubadlının işğalı isə bu rayonun yetişən qəhrəman oğullarında qisas hissini artırdı. Yeni Əliyarlar yaratdı. Salam əsgər! Azad! Onlardan biri də 2016-cı ilin aprel döyüşlərində göstərdiyi şücayətə görə sağlığında milli qəhrəman adı alan Şükür Həmidov idi. O da Qubadlıda dünyaya göz açmışdı. Ən böyük arzusu Qubadlının və bütövlüyüdə Qarabağın işğaldan azad olunması idi. Arzusu və döyüş əzmi Lələtəpə döyüşlərinə öz töhfəsini vermişdi. Düşmənin 11 dənə tankını vurdu. Tankları alışıb yanırdı. Tank taboru dönüb. Qaçdılar. Döyüşə girməkdən imtina elədilər. Açıq aşkar. Əskərlərimiz həmişə can atırdılar. Böyük həvəslə soruşurdular ki, cənab polkovnik, nə vaxtı biz döyüşə girəcəyik? Nə vaxt biz torpaqlarımızı azad eləyəcəyik işğaldan? Həmişə deyirdim, inşallah o gün olacaq. O gün artıq gəlmişdi. Şükür Həmidov sentyabrın 27-sindən başlayan əks hücum əməliyyatlarında ön cəbhədə, ön sırada yerini almışdı. Qubadlıya da ilk ayağı basan ali döyüşçülərdən idi. Bir saatin sonunda bax o bayrağımız orada dalğalanmağa başladı. Həmişə bir arzu var ki, Ali Başkomandan əmr versin, torpaqlarımız azad edir. O gün gəldi, Ali Başkomandan əmr verdi. O günü eşitəndə çox sevindi ki, arzuma çatdım. O 11 arzusu var ki, deyirdi ki, öz torpağımı, öz kəndimə çatım, şəhid olum. Bu döyüşlərdə 9 gün bir yerdə olduq. Ondan sonra yəni bizə dəfə gördüm. Milli qəhrəman Şükür Həmidov oktyabrın 23-də Qubadlıda gedən ağır döyüşlərdə qəhrəmancasına həlak oldu. Prezident İlham Əliyev milli qəhrəmanın adının məhz Qubadlıda əbədiləşdiriləcəyini dedi. Bəli, Qubadlı rayonunun digər bir igid oğlu, general-mayor korpus komandiri Mayıs Bərxudarovun Əliyar Əliyev üçün içdiyi qisas andı mütləqdir ki, Şükür Həmidov üçün də keçərlidir.
General-Mayor Mais Bərxudarov milli qəhrəman Şükür Həmidovla aprel döyüşlərində çiyin-çiyinə vuruşub, birlikdə Lələtəpəni fəth ediblər. Hazırki əks hücum əməliyyatlarında da korpus komandiri General-Mayor Mais Bərxudarovun öz imzası var. Mən şəhid olmuş bir milli qəhrəmana söz vermişəm. O vaxtdan bir bayrağın üstünə qələbə sözü yazmışam və arzu eləmişəm ki, o bayrağı inşallah Laçın koridorunda, harada ki, Əliyar Əliyev şəhid olub, məhz həmin yerdə sanacaq o qələbə bayrağı. Laçının qapısı isə artıq açılıb. Koridora qələbə yazılan bayrağın sancılacağı o andan bizi günlər, bəlkə də artıq saatlar ayırır. Nurlan Vilayətoğlu, Feyruz Rasimoğlu, Ayır Bəxəbər Xəbər. Nəfəs kəsən sujet idi. Təşəkkür edirəm Nurlan sənə. Və maraqlı bir faktı da diqqətinizə çatdırım. Milli qəhrəman Əliyar Əliyevin oğlu Emin Əliyev atasının 40-ı günü Qubadlıda onun xatirəsinə həsr olunan abidənin açılışında özünə söz veribmiş ki, hərbçi olub atasının qisasını alacaq. Və dünən Qubadlıya daxil olan qəhrəman hərbçilərimizdən biri də məhz Emin Əliyev olub. Ay Allah, həqiqətən də Azərbaycan oğulları bir tarix yazır. Allah qorusun hamınızı, Allah qorusun.